Gənc, dinamik və peşəkar kadrların hazırlığı, şəbəkənin müasirləşdirilməsi istiqamətində növbəti mühüm addım. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin təşkil etdiyi yeni nəsil energetiklər şəbəkənin memarları ümumi respublika yarışının növbəti dayanacağı Qəbələ rayonu olub. Bir xəbər medianın məlumatına görə Şimal-Qərb Regional Enerji Təchizatı və Satış İdarəsi üzrə yarışın regional turu 110-35-10 kilovoltluq Hacıalılı elektrik yarımstansiyasında və regional təlim mərkəzində baş tutub. Tədbirin rəsmi açılışında çıxış edən Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Tədris və İnnovasiyalar Mərkəzinin direktoru Seymur Mirzəyev layihənin əhəmiyyətindən danışıb. O, yeni nəsil energetiklərin formalaşdırılmasında maarifləndirmə proqramının rolunu vurğulayaraq komandalara uğurlar arzulayıb. Rəsmi hissədən dərhal sonra start verilən birinci mərhələdə Şimal-Qərb regionu üzrə 8 komanda Balakən, İsmayıllı, Qax, Qəbələ, Oğuz, Şamaxı, Şəki və Zaqatala elektrik şəbəkələrinin əməkdaşları 20 açıq tipli sualı cavablandıraraq öz nəzəri biliklərini sınayıblar. Yarışın ən həyəcanlı və gərgin hissəsi isə ikinci mərhələdə yaşanıb. Energetiklər sahəyə enərək onlara verilən 3 çətin praktiki tapşırığı yerinə yetiriblər. Onlar gərginliyi altında peşə bacarıqlarını, operativliklərini və çətin vəziyyətlərdən çıxış yollarını əyani şəkildə nümayiş etdiriblər. Hər iki mərhələnin ümumi nəticələrinə əsasən Şimal-Qərb regionunun ən güclüsü bəlli olub. Bütün rəqiblərini geridə qoyan Qax elektrik şəbəkəsinin komandası turun qalibi elan edilib. Bu parlaq qələbə sayəsində Qax elektrik şəbəkəsi komandası ümumi respublika yarışının işğaldan azad edilmiş Hadrut qəsəbəsində təşkil olunacaq böyük final mərhələsinə vəsiqə qazanıb. Qeyd edək ki, Azərişıq ölkənin bütün regionlarında bu cür maarifləndirici yarışlar davam etdirir. Qurumun əsas məqsədi əməkdaşları peşə biliklərini artırmaq, texniki təhlükəsizlik qaydalarına ciddi əməl olunmasını təmin etmək və insan həyatının mühafizəsini ən yüksək səviyyəyə çatdırmaqdır.